İndi mən neyim sizə qurban olum. Allah haqqı özümü mən öldürmək istəyirəm. Amma mən üzr istəyirəm. Körpə yetimin nəzər olacaq. Atasız mən özümü öldürüm. Ne eləyim? Elə şey eləmiyin. Kudalım Azərbaycandan. Elə şey eləmiyin valla. Elə şey eləmiyin. Narazım deyil. Mən müsahibə var. Mən müsahibə verirəm. Mən yanın yarıma bir damcı su səpirsin deyə. Olmaz axı belə haqsız Azərbaycandan. Özümü öldürmək istəyirəm. Qadınam. Ləfən daşıqdan imtina eləyə bilmirəm. Mən ne eləyim? Mən nəfər eləyim? Ben ne olur? Ölürüm axı. Heç nə, haqsızlıq, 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 ölürəm Quran haqqı. Mənə nə sığınacaq verilir, nə uşaq xəstədir, uşağın alimenti verilir, nə cihizim verilir ki, qan vurdurum. Səhər əsgər istəyəcəklər, mən də xarab Azərbaycana, ey hamı, mən əsgər verməyəcəm, ölürəm axı təmən. Nə qədər əzab çəkim, bugün mən körpə yetimi yoxlamasınlar, səhər mən əsgər ver, apar əsgər, dənə, ana kimdir, vətən övladıdır, vətən övladıdır, bugün niyə yoxlamır? Mən nə edeyim? Özümü maşınla atlatım mı? Mən özümü öldürüm mü? Və yetim necə olsun? Qurban olum sizə, nə olur, mənə bir gün vaxt ayırın, mən müsahibə verim, mən ürəyim yanır, ya özümü öldürüm, ya. Mən indi şəhərdəyəm, ev üçün gəlmişdim bura qapsın koma, oradakı üzr istəyirəm, day nədir? O da ev də verilmədi, yəni ev düşdüyü halda mənim adını siyahdan siliblər, yasamalı sofiyam, ev də vermirlər. Boşanmışam, alimentimi, cehizimi vermirlər, sığınacaq vermirlər, ölürəm, tədil vəziyyətdə, Allah özümü yandırmaq istəyirəm. Yox, yox, yandırmaq çıxış yolu deyil, yandırmaq nə olacaq? 40 yaşım, 40 yaşın az qalmayacağım da Azərbaycan məni öldürür, İlham Əliyev məni öldürür, ölürəm, Allah'ım olsun, ölürəm.